Bilirsiniz ki müracaat edildi değil mi? Merkez Seçim Komisyonu'na tasdik oldu. Onlardan 7 nəfər təsdiq olunmuş namizəd imza vərəqələrini bizə qaytarıbdı. Bunlardan da 3 namizəd artıq qeyd alınıbdı. 4 namizəd, artıq demək bizim növbəti iclaslarımızda biz onların təqdim etdikləri sənədləri yoxlayıb başa çatırdıqdan sonra burada bilirsiniz ki, müəyyən ardıcılıqlar var və müddətlər gözlənməlidir, yenə təkrar edirəm. Onların hamısının qeyd alınması məsələsini gündəliyə çıxardacağıq. Azad ərazilərdə bizim gözəl məntəqələrimiz artıq qurulubdur. Bunları hətta biz təchiz etmişik. Əvvəl məntəqələrin özləri, mən artıq bizim iclaslarda, hər bir iclasda bunu xüsusi məmniyyətlə vurğulayıram ki, o bölgələrdə, yəni kitabına vurulmuş ərazilərdəki bizim məntəqələrimiz digər bölgələrdəki məntəqələrə nümunə ola bilər. Çünki bilirsiniz ki, o bölgələrdə çox intensiv tikinti quraşdırma işləri aparılır, müxtəlif xarakterli binalar tikilir və onların da həmişə başqa yerlərdə olduğu kimi göstəriş var ki, ən bizim tələblərimizi, bizi qani edən demək o tikirlər bizə dairə və məntəqə seçki komissiyalar yaratmaq üçün bizim ixtiyarımıza buraxılsın. Bunu da məmnuniyyətlə deyə bilərəm ki, o icra strukturlar hansıların ki, o vəzifəsidir bizi demək ki, o məntəqə seçki komissiyalarının bina və digər bu xarakterli demək tələblərlə o təchiz etmək, onlar çox yüksək səviyyədə o məsələ başa çatıbdır. Mən Mərkəz Seçki Komissiyasının dediyim kimi iclaslarında artıq bunu vurğulamışam. Və sizin hər biriniz də oraya artıq gedə bilərsiniz də. Heç bir problem yoxdur, gedib yerini daxildən çəkə bilərsiniz. Və Mərkəz Seçki Komissiyası da artıq o məntəqələri ilkin olaraq birinci onları demək təchiz etməklə məşğuldur. Demək olar ki, bu günlərdə artıq bütün o adımlar başa çatacaqdır və həmin məntəqələr artıq səs verməyə tam hazır olacaqdır.